Azerbaycan istintak grubu yaratmalıdır diye defalarla fikir seslendirmişim. Azerbaycan Şuşa'nın erazisinde eyleşmeyle, yerleşmeyle, Azerbaycan'ın prokurorluğunun, Daxilişlər Nazirliyinin, Dövlət Təhlükəsizlik Xidmətinin mütəxəssislərindən ibarət nəhəng bir istintak qrupu yaratmalıdır. Və o istintak qrupu Azərbaycana qarşı silah qaldırmış, cinayət işləmiş bütün separatçıları istintaka cəlb etməlidir. Çünki bunun çox böyük siyasi və geosiyasi nəticələr olardı. Əziz dostlar, ermənilər bugün Aray Karutunyanın həbs olunmasının başqa bir dövlətin başçısının oğurlanması kimi qələmə verməyə başlayıblar. Güya ki, Qarabağda bunların qurduğu evci dövlətimiş və güya Aray Karutunyan adındakı o iğrenç məxluqat dövlət başçısıymış və güya Azərbaycan başqa bir dövlətin başçısının oğurlamaq haqqında düşünürmüş. Bütün bu iğrenç sarsaqlamaları erməniləri səsləndirməyə başlayıblar. Erməninin fikri bizi düşündürmür. Onlar nə düşünürlər, onu necə yozurlar. Bizim cinayətkarı Azərbaycan Ədalət Məhkəməsinin qarşısını çıxarmaq barədəki bəyanatımız, sözümüz erməni cinayətkar cəmiyyəti tərəfindən necə qarşılandığı bizi düşündürmür. Necə nəticə verəcəyi bizi düşündürür. Əziz dostlar, Aray Karutunyanın və onun ətrafında ona bənzər olan erməni murdarlarının Azərbaycan müstəntiqinə cavab verəcəyi gün çox şey dəyişəcək.